Qırmızı dənizdə Husi təhdidi davam edir. Yəmənin qiyamçıları bu dəfə xam neft daşıyan iki tankerə hücum ediblər. Tankerlərdən biri Panama, digəri isə Səudiyyə Ərəbistanı bayrağı altında üzürmüş. Bu barədə ABŞ Mərkəzi Komandanlığı məlumat yayıb. Açıqlamada hücum nəticəsində hər iki tankerin zədələndiyi vurğulanıb. Qeyd olunub ki, Səudiyyə Ərəbistanı bayrağı altında üzən Amjad tankerinin göyərtəsində təxminən 2 milyon barel neft olub. Bu isə avqustun 21-də Husilərin hücumuna məruz qalan Yunanistana məxsus tankerin yükündən iki dəfə çoxdur.